Federal məclisə müraciəti zamanı Belarusiyanın timsalında Vladimir Putin göstərmək istədi ki, Qərbin kollektiv şəkildə regionda stabilliyi pozma cəhdlərini Rusiya aydın şəkildə görür və bunun baş tutmasına imkan verməyəcək. Bu fikirləri real açıqlamasında Rusiyalı politoloq Andrey Petrov bildirdi. Politoloq qeyd etdi ki, bu mesaj həm də daxili auditoriyaya yönəlib. Ну, в первую очередь, на примере Беларусь - Rusiya'nın öz dostlarına köməkli kənarək bütün bu cəhətlərə qarşı dayanışının nümunəsidir. Belarusdan danışarkən Vladimir Putin öz müttəfiqlərinə müraciət etdi. Bildirdi ki, əgər onlar bizim tərəfdaşımız və müttəfiqimiz olaraq qalsalar, Rusiya onları qoruyacaq və hüquqlarının pozulmasına imkan verməyəcək obidu, yesli oni budut ostavat'sya nashimi partnyorami i <laughs> soyuznikami. Umumiyata Vladimir Putinin Federal Majlisə müraciətinin şərh edən politoloq nəzərə çatdırdı ki, Rusiya Qərblə danışıqların davam etdirilməsində məna görmür. Dil oni v prichin. В этот раз, э, о внешней политике президент говорит очень мало. Bu dəfə prezident xarici siyasətdən çox az danışdı. Əsasən Rusiyaların daxili problemlərinə diqqət yönəltdi və mən hesab edirəm ki, bu nitqin bu qısa uzunluğu ondan xəbər verir ki, Qərblə münasibətlərdə olan problemlərdən danışmağa ayrılmış müddət artıq sona yaxınlaşmaqdadır. Yəni tərəflər artıq öz mövqelərini ortaya qoyub və Rusiya artıq bir məna görmür ki, Qərblə danışıqlar davam etdirsin və ya inandırsın. Biz anladıq ki, Qərb öz mövqeyini və münasibətini dəyişməyəcək və indi isə bizə o qalır ki, prezidentin etdiyi kimi öz mövqeyimizi qısa şəkildə ortaya qoyaq və bizim maraqlarımız nəzərə alınmasa nə edəcəyimizi bildirək. Ona görə də prezident qısa tutumlu və sər şəkildə qırmızı xətti bizim özümüzün müəyyən edəcəyimizi bildirdi ki, heç kim bu xətti keçməsin. Niyə də bu simlə çubuğa ikh peresekali. Qeyd etdik ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin aprelin 21-də Federal Məclisə müraciət edib. Иғбал рустемов реал Телевизиясының Русия бюросу москва